Salam bir daha. Bizim bugünkü dərsimiz yaş məsələlərinə aid test tapşırıqlarının izahı olacaq. Talıbovun kitabında olan test tapşırıqlarının izahına baxırıq. Hamı diqqətlə baxsın 5-ci məsələmizə. Yəqin ki, hamı rahat görür. Sualımız belədir. Ata oğlundan 26 yaş böyüdür. Onların yaşları cəmi 48 olarsa atanın neçə yaşı var? Deməli, yazaq ata. Yazaq oğul. Ata oğlundan 26 yaş böyüdü. Deməli, kiçin yaşı oğuldur. Demiş ki, kiçin yaşını x götürürük. Onda atanın yaşı olacaq x üstəgələ 26. Və deyir ki, onların yaşları cəmi 48'dir. Tənliyimiz necə olacaq? Atanın yaşı x üstəgələ 26. Üstəgələ oğlun yaşı 2. Bərabərdir 48'ə. Buradan alınır 2 kız üstə gələk 26. Bərabərdir 48. Buradan da 2x bərabərdir 48'ən 26 çıxırsan elə 22'yə. X da tapsa x nə eləyəcək? 11. Bu x bərabərdir 11. Bizdə oğlun yaşıdır. Yazın məsələmizi. Oğlun yaşı 11. Atanın neçə yaşı olacaq onda? Ata oğuldan 26 yaş böyüdü. Onda atanın yaşı olacaq 37 yaş. Aydındır sualımızın həlli. Hörmətli müəllimlər. Yox, bilmirəm. Yazın. Hənifə müəllimə, Aynura müəllimə. Aydındır sizə də. Həllin yazın köçürdü. Sonra keçək. Növbəti test tapşırıqlarımızın həllini. Yazdınız. Hənifə müəllimə. Vəfa müəllimə. Yazdınız. Aha, silləm o zaman. Altıncı sualımıza baxaq. Ata ilə oğlun yaşları cəmi 50, yaşları fərqi isə 32'dir. Oğlun neçə yaşı var? Ümumiyyətlə, hörmətli müəllimlər, iki insanın yaşlar cəmində, yaşlar fərqi də verirsə, onları sistem tənli şəkildə yazıb, rahat həll eləmək olur. Diqqətlə baxın. Atanın yaşı çıxsın, oğlun yaşı. Bərabərdir 50. Özür istəyirəm. Atanın yaşı üstə gələk, oğlun yaşı. Sonra atanın yaşı çıxsın, oğlun yaşı. Bərabərdir 32. İndi hörmətli müəllimlər, biz bir qayda demişdik, əgər yadınıza gəlirsə, NATO ədədlərinin toplanması, çıxılması mövzusunda. Axşamınız xeyir olsun, xoş gəldiniz, nə gec gəldiniz? Biz NATO ədədlərinin toplanması, çıxılmasında demişdik ki, əgər iki dənə ədədin cəminə fərqini verirsə bizə, böyük ədədə tapmaq üçün neyinirdik? Verilmiş bax bu cəmləri toplayırsınız, ikiyə bölürsünüz və böyük ədədi tapırsınız. Bu qaydadır, yazın. İki dənə ədədin cəmi ilə iki dənə ədədin fərqini verəndə böyük ədədi tapmaq üçün verilmiş ədədləri cəmləyib ikiyə bölmək lazımdır. Yazın qayda kimi. Deməli, 50 ilə 32, 82, 2-yə bölük 41 yaş. Əgər bu ədədlərdən kiçiyini soruşursa, o zaman verilmiş ədədlərin fərqini tapırsınız, 50-nə 32-nin fərqini bölürsünüz 2-yə. Bu da nə eləyir? 18, 2-yə bölürsünüz 9. Deməli, atanın 41 yaşı var, oğlun da 9 yaşı var. Yazın.
Türkan müəllimə, Talıbovun kitabında 6-cı sualımızdır. Ekranda sualımız var. Bir də deyirəm qaydanı. Əgər 2 ədədin cəmi və 2 ədədin fərqi eyni anda verilibsə, əgər 2 ədədin cəmi və 2 ədədin fərqi eyni anda verilibsə, verilibsə. Verilmiş ədədlərin cəmini 2-yə bölüb. Verilmiş ədədlərin cəmini 2-yə bölüb. Böyük ədədi. Verilmiş ədədlərin cəmini 2-yə bölüb. Böyük ədədi. Verilmiş ədədlərin fərqini 2-yə bölüb. Kiçik ədədi tapa bilərik. Qaydamız aydındır hamıya. Türkan müəllimə aydındır. Hənifə müəllimə aydındır. Fərqini 2-yə bölüb. Fərqini 2-yə bölüb kiçik ədəd tapırıq. Andrə müəllimə yazdınız. Keçək o zaman növbəti məsələmizə. Yedinci məsələmiz deyir ki, ana qızından 24 yaş və ya 3 dəfə böyükdür. Qızın neçə yaşı var? Yazaq. Ana və qız. Əgər belə tip məsələ qarşınıza çıxırsa, kiçik olanın yaşını həmişə x götürürsünüz. Böyüyün yaşı neçə dəfə böyüksə o qədər. 3x. Deməli, ana qızdan 3 dəfə böyükdür. Qızın yaşı olacaq x, ananın yaşı olacaq 3x. Ana qızından 24 yaş böyükdür. Ona nə yazırıq? Ananın yaşı çıxsın 2 qızın yaşı. Bərabərdir 24. Buradan deyilir 2x bərabərdir 24-də. X də bərabərdir 12-yə. X bərabərdir 12-dirsə, deməli, qızın 12 yaşı var, ananın da 36 yaşı var. Həqiqətən, ana qızından görürsünüz 36-12 3 dəfə böyükdür. Eyni zamanda da 24 yaş böyükdür. Yazın. Sualımız aydındır hamıya. Yazın. Yazı qutaranda deyin, keçək digər suallarımıza. Vəfa müəllimə başa düşürsünüz. Mütləq. Yəni dərsimizi qutarandan sonra da videosuna baxırsınız. Testləri təkrar özünüz də işləyirsiniz ki, vərdiş alsın. Yavaş-yavaş işlədikcə artıq məsələləri rahat özünüz işləyə biləcəksiniz. Yaş məsələləri biraz çətin mövzudur, başa düşürəm, amma çox işlədikcə artıq rahat həll eləmək olacaq. Yazı bitirdisə keçə digər suallarımıza. Silə bilərəm, hörmətli müəllimlər. Dokuzuncu sualda eyni sualdır, yazmıram onu. Aha, 10-cu sualımıza baxaq. Deyir ki, atanın 44 yaşı var. Atanın da 3 dənə oğlu var. Atanın da oğlanlarının yaşı 4, 6, 8-dir. Bizə deyir ki, neçə ildən sonra uşaqların yaşı, atalarının yaşına bərabər olar. İndi məsələmizin təhlili necə olacaq? Neçə il deyirsə,
Deməli, naməlum ildir. X il sonra atanın yaşı nə olacaq? 44 üstə gələk kız. Bərabərdir. İndi oğlanların bugünkü yaşlar cəminə baxın. 4, 6, 8. Elir 18. X ildən sonra 3 tane oğlun her biri X yaş böyüyecek. Ona göre oğlanların yaşının üzerine ümumilikde 3x kadar yaş əlavə olunacak. Bir de deyirəm, atanın bugünkü yaşı 44'dü. Neçə il sonra deyir, deməli x il vaxt keçməlidir ve bu x il vaxt sonra atanın yaşı olacak 44 plus x. Ve atanın 3 tane oğlu var, 4, 6, 8 yaşlarında. Ve 3 tane oğlun her biri X ildən sonra, məsələn 2 ildən sonra hər biri 2 yaş böyüsə, ümumilikdə bunların yaşlarının üzərinə cəmi 6 yaş əlavə olunmalıdır. İndi bizə də 3 tane oğuldu, X il vaxt keçibsə, deməli bunların yaşları cəmi 3x qədər artacaq. Aydındır? İndi tənliyimizi həll eləyək. 3x çıxsın, x bərabərdir. 44 çıxar, 18. Burada alınır 2x bərabərdir. Oğlanların yaşları cəmi 4, 6, 8. Bəs dedim axı, 3 tane oğuldu müəllimə. 4 yaşı, 6 yaşı, 8 yaşı. Bəli. X ildən sonra hər biri x yaş böyüyəcək. Yəni birinci oğlun yaşı olacaq 4 plus x. İkinci oğlun yaşı olacaq 6 plus x. Üçüncü oğlun yaşı olacaq 8 plus x. Bunların hamısını bir yerde cəmləsən nə eləyir? 18 üstə gələk 3x. Bax buradan alınır müəllimə. Buradan da indi 2x bərabər 26 idisə, x də bərabər olacaq 13. Deməli 13 ildən sonra atanın yaşı 4, 6, 8 yaşları olan 3 dənə oğlunun yaşları cəminə bərabər olacaq. Cavab 13. Aynur müəllimə aydındır. Hənifə müəllimə, Vəfa müəllimə, Türkan müəllimə. Kimin sualı var? Yazın o zaman. Qutaranda da deyin ki, keçək digər suallarımıza. Yazdığınız hörmətli müəllimlər. Hənifə müəllimə, Vəfa müəllimə, Türkan müəllimə, siz də qurtardınız. Aha. Siləy o zaman. On birinci sual eyni tip sualdır, yazmıram. 12-ci sualımıza baxaq. Əlinin indiki yaşı ilə 3 il əvvəlki yaşının cəmi 21 olarsa, əlinin indi neçə yaşı var? Əlinin indiki yaşı olsun 2x. Əlinin indiki yaşı x'dir. Kim deyə bilər 3 il əvvəlki yaş nə olacaq əlinin? Bəli, bəli, x minus 3. İndi bunların indiki yaşına 3 il əvvəlki yaşları cəmi deyir ki 36'dır. 21 düz istəyirəm. Nə yazırıq onda? Tərliyimizi. X üstə gələk x minus 3 bərabərdir 21. Yəni indiki yaşına 3 il əvvəlki yaşları cəmi. Burada nə eləyir? 2x bərabərdir 21 üstə 3 gəlir 24. Buradan da x tapsa 24 2-yə bölürsüz 12. Bizdən soruşur ki, əlinin indi neçə yaşı var? Əlinin indiki yaşı x idi da. Deməli, əlinin neçə yaşı var? 12 yaşı var. Aydındır. Yazın. 13-cü sualımıza baxaq. Bu sualı yazın, siz 13-cü sualı yazıram mən. Ata ilə oğlun yaşları cəmi 36'dır. Ata oğlundan 11 dəfə böyük olarsa oğlun neçə yaşı var? Yazaq ata, oğul.
Ata oğlundan 11 dəfə böyüksə, oğlun yaşı olacaq x, atanın yaşı olacaq 11x. Ata ilə oğlun yaşları cəmi deyir ki 36-dır. Yəni 11x üstəgəl x bərabərdə 36, buradan edir 12x bərabərdə 36-ya. X də tapsaz x bərabər olacaq 3. Bu x bərabərdir 3, bizə oğlun yaşını işarələmişik. Deməli, oğlun yaşı olacaq 3 yaş. Atanın yaşını soruşsaydı, eləyərdi 11x. Yəni 11 bıraq 3, 33. Bu da atanın yaşı olardı, soruşsaydı gər. Yazın. Aydındır 13-cü sualımız, hörmətli müəllimlər. Hənifə müəllimə. Vəfa müəllimə, Türkan müəllimə, Aynurə müəllimə yazdınız. Hənifə müəllimə, buradasınız. Yazdısa o zaman keçək digər suallarımıza. Yazı bitirəndə deyin ki, hörmətli müəllimlər, vaxtımız çox getməsin. Digər suallara keçin. Deməli, 14-cü sualımız deyir, Əhmədin yaşı Nicatın yaşından 6 dəfə çoxdur. 2 il sonra yaşlar cəmi 39 olarsa Əhmədin neçə yaşı var? Yazaq. Əhməd və Nicat. Deyir ki, Əhməd Nicatdan 6 dəfə çoxdur yaşı. Onda Nicatın yaşı olsun 2x, Əhmədin yaşı olacaq nə? 6x. 2 ildən sonra onların yaşları cəmi 39 olacaq. Onda 2 ildən sonra Əhmədin yaşı nə olacaq? Kim deyə bilər? Aha. Bəs Nicatın yaşı? Bəli, x plus 2. İndi bunların yaşları cəmi deyir ki, 39 olacaq. Nə yazırıq onda? 6x plus 2 üstə gələk x plus 2 bərabərdir 39-a. Burada nə alınır? 7x üstə gələk 4 bərabərdir 39. 7x bərabərdir. 39-dan 4 çıxırsa 35. Buradan da x-i tapsaz x bərabərdir 5. Bizdən Əhmədin yaşını soruşur. Əhmədin yaşı neçə olar? Kim deyə bilər? Xeyr. Əhməd 30 yaşı var. Bəli, Aynurə müəllimə. Əhmədin yaşını biz əvvəldən 6x-ni işarələmişdik. Onda Əhmədin yaşı nə olacaq? X-in qiyməti 5-dir. 6 vıraq 5. Bərabərdir 30 yaş. Yazın sualımızı. Hənifə müəllimə aydındır sizə də. Vəfa müəllimə yazırsınız. Başa düşdünüz. Deməli, Əhmədin oldu 30 yaşı, Nicatın oldu 5 yaşı. Yazıb bitirəndə deyin, keçək növbəti suallarımıza. Aha. Silək o zaman. Keçək. Digər suallarımıza 15-ci sual. Anar ilə Səlimin yaşları cəmi 3 ildən sonra 22 olacaq. Anarın 9 yaşı varsa Samirin indi neçə yaşı var? Yazaq. Anar və Samir.
Deyir ki, ananın 9 yaşı var indi. Samir'in 2 yaşını bilirik, xeyir. Yazırıq X'dan. Amma bunların 3 ildən sonraki yaşlar cəmi 22 olacaq. Ananın indi 19 yaşı varsa, 3 ildən sonra yaşı nə olacaq? 12 yaş. Samir'in indi X yaşı varsa, 3 ildən sonra yaşları nə olacaq? X plus 3. Bunların yaşlar cəmi 3 ildən sonra nə olacaq? 22. Onda tənliyimiz necə olacaq? 12 üstə gələk. X plus 3 bərabərdir 22'ye. Burada nə alınır? 15 üstə gələk X bərabərdir 22. X de bərabərdir 7'ye. Bu X bərabərdir 7. Bizə Samir'in 2 yaşıdır. X'e işarələmişdi. Yazın. Samir'in 7 yaşı var. Düzgün cevabımız B variantıdır. Aydınlı sual mı hörmətli müəllimlər? Dərsimizin birinci səsinin video izahı bu qədər.